Mən sizə istəyirəm məlhəmlər haqqında məlumat verim. Bu gördüyünüz məlhəmimiz bizim üzdə, bədəndə olan yaraları sağaldır, ləkələri götürür, civzələri aradan qaldırır, dərini ağardır. Başqa bir məlhəmimiz migren ağrıları, baş ağrıları üçündür. Artıq bu sizə tanışdır. İstəyirsiniz, bu alın və boyun nahiyəsinə çəkirsiniz. Baş ağrılarını, migren ağrılarını, əzələ sinir ağrılarını aradan qaldırır təbii ki. Bir digər məlhəmimiz bugün sevimli şairimiz Cığatel xanımın müğənni qızı, gözəl qızıdır. Doktor, gəlirəm yanına, Doktor Seyfəddin klinikası deyirəm, niyə? Deyir, o arı sudu kremi mənim üz dərimi o qədər gözəl elədi, deyir. Mən ondan gəlib götürmək istəyirəm, deyim, xoş gəlirsən, gəl. Hələ ananı da yanında gətir. Başqa bir məlhəmimiz yenə də bizim damar, varikoz damar xəstəliyi üçün, eyni zamanda oynaq ağrıları üçün çox gözəldir. Damarda olan ağrıları götürür, qan dövranını yaxşılaşdırır. Bir başqa məlhəmimiz bizim oynaq ağrıları üçündür birbaşa. Həmi yırtıq olanda, onurğa sütununda, həmi təbii ki, sinir sıxılması, protezi olanda, ondan başqa oynaq ağrılarında, bütün oynaq ağrılarında da çox gözəl effekt verir. Və onu səhər-axşam həmin ağrıya nahiyyə çəkirsiniz və effektini görürsünüz. Sonra bizim bir məlhəmimiz qaldı, məcun sizə tanışdır. O da qanın faizini artırır, qaraciyər təmizləyir, prostat vəzin fəaliyyətini yaxşılaşdırır, cinsi gücü artırır, erkən boşalmanın qarşısını alır və immuniteti qaldırır. Bir başqa məlhəmimiz də yenə də həmi saç üçündür, həm də dəri üçündür. Saçın tökülməsini dayandırır, dərini gözəlləşdirir, ləkələri təmizləyir, qırışları qaydasına salır.